Hər vaxtınız xeyir dostlar. Necəsiz? Güllər Aləmi kanalından hamınızı salamlayıram. Məndə soruşsanız yaxşıyam inşallah. Çox sağ olun. Evimdəki gülləri sizə təqdim edirəm. Göstərmək istəyirəm, çəkmək istəyirəm. Bu məndə begoniyadır. Baxın belə. Bu yarpağından da deyirlər bitir. Ancaq burada bu kötükdən uzanır, kötükdən də bitir. Baxın, bu beləncik bir begoniyadır. Üzərində görsənən tikanlı kimi görsənir, ancaq tikan deyil. Ələ batmayan bir şeylər var üzərində. Balaca xırda tüklər kimi. Sonra bir də ki, məndə olan çilli begoniyadır. İndi onu göstərəcəm. Bunu yarpağından qırıb yanına birini bastırmışam, əkmişəm. İndi bilmirəm, əmələ gəlib elə bil. Görək yanından bala çıxartsa, budaq çıxartsa, yəqin ki, çoxala bilər. Qorxuram əkməyə, böyründən kəsib əkəndə də bitir. Bitməyəndə də olur. Ancaq baxın, belə bir qabda əkmişdim bunları. Bu da ki, böyük çilli begoniyamdır, balaca bir qabdadır. Hamısı məndə eyni razmir qablardadırlar. Güllərimin hamısı. Baxın belə. Təxminən bu, bir 40 santizad ola qalxıb yuxarı, ki bu dağdır. Yarpaqlarına baxın, maşallah, iri əl boyda, əldən böyük yarpaqları var. Görürsünüz. Bu, evin tərsində pəncərənin qabağındadır. Bu, evin pəncərəsinin çölündədir. Yer olmadığına görə, hər dəfə deyirəm, bunları beləncəyi saxlayıram. Ama belə. Yarpaqlarını görürsünüz. Çox qəşəng. Belə svej, təzə yarpaqları var. Qorxulu bir şey deyil. Yarpaqlarına görə deyirəm. Qəşəngdirlər. Baxın. Belə. Çiçək açmışdı bu bir dəfə. Ancaq ki, sonra açmayıbdı. Mən çiçəyini açandan sonra kəstim, attım ki, özü biraz böyüsün, sonra çiçəkləyər. Ondan sonra hələ çiçək açmayıbdı. Baxın. İki dənə, bir kötükdür, bax, bir dənə kötükdür, ancaq qalxdıqca iki budaqdır. Yəqin sizlərdə də var, buna əbizərik gülü deyirdik, belə rayonda yaşayan vaxtı, bunun xırda yarpaqlısı da olurdu, ona da ərik gülü deyirdik, buna da, ancaq ki, belə qanuna adı deyəsən begoniyadır, adına çilli begoniya deyirlər. Bilmirəm. Biz ancaq ərik gülü deyirdik. Daha niyə deyirdik bilmirəm. Nəyə görə idi? Yəqin sizlərdə də olar. Biz tərəf adamları bilərlər. Şəmkirin rayonunun Düyərli kəndindənəm. Bu kanalımda bilmirəm demişəm, deməmişəm. Mənim o birisi kanalımda Şəmkirli Zeynəb kanalımdır. Orada pişirdiklərim, şiniyyatlarım, nə bilim bağladıqlarım, qoyduqlarımdır. Təxminən bir ilə yaxındır oradayam. İstəsəniz baxa bilərsiniz. Şəmkirli Zeynəb adı ilə kanalım var. Baxın belə. Yəqin ki, xoşunuza gəldi. Xoşunuza gələrsə də abunə olun, like eləyin. Ürək sözlərinizi yazın. Nə xoşunuza gəlir, nə xoşunuza gəlmir. Nəyi çəkim görsədim. Necə çəkim, yaxından mı, uzaqdan mı? Yəqin ki, deyərsiniz. İnşallah. O birisi videolarımda yazarsınız, mən də sizlər özüm oxuyuram, özüm cavablayıram. Ona görə də yazmağı, like eləməyi, abunə olmağı unutmayın. Çox sağ olun, yeni-yeni güllərimdə, yeni-yeni güllər aləmində görüşənə dək. Sağ olun, hələlik.